Mehriban və bağışlayan Allahın adı ilə şirin şəkər gül balalar. Bu gözəl gününüz hər zaman xeyirli olsun. Axşamınız da xeyirli olsun mənim balaca balalarım. Bahar xala yenidən gəlib nağıllar dünyasına və sizlər də gəlmisiniz nağıllar dünyasına və Bahar xala hazırlaşır ki, sizə nağıl danışsın. Hazırsınızsa başlayaq. Başlayaq. Biri var idi, biri yox idi. Ayşən adında bir qız var idi. Bu Ayşən rəsm çəkməyi çox sevirdi. Hətta uşaqlar hər nəyi sevsə rəsmi çəkərdi və onu bütün hər kəslə bölüşərdi. Uşaqlar demək olar ki, dənizləri, okeanları, səmaları, ağacları, gülləri, hər nə istəsən çox mükəmməl şəkildə çəkirdi. Dünyanı hətta belə çox mükəmməl şəkildə çəkirdi. Və uşaqlar, onların sinifində demək olar ki, hər kəs rəsm çəkməyi çox yaxşı bacarırdılar. Çünki rəsm çəkməyi çox sevirdilər. Onların bir gün rəsm müəllimləri gəlib sinifə daxil olub dedi: Uşaqlar, gəlin biraz okean və bir yekə vərəq götürək. Orada həm okean çəkək, həm balıqlar çəkək, həm göy üzü mavi səma çəkək. Razısınız buna? Və bu kitabxanada nümayişə çıxacaq. Yəni, başqaları gəlib bunu seyr eləyəcəklər. Bizim uşaqlar çox sevindilər və hərəsi yüksək səslə mən balıqları rəncləyəcəm, mən okeanı rəncləyəcəm. Bizim Ayşən isə dedi, mən də səmanı rəncləyəcəm. Ay, mavi səma, necə də gözəldir. Elə bu hay-küydə uşaqlar hamısı öz qələmlərini, boyalarını çıxartdılar, bir kənara qoydular və yekə bir vərəq açdılar yerə. Həmin yerdən neynirdilər? Rəsm çəkməyə başladılar. Kimisi okeanın dalğalarını çəkirdi, kimisi balaca, böyük, orta ölçüdə balıqlar çəkirdilər. Kimisi günəş çəkirdi, mavi səma çəkirdi, qəşəng buludlar çəkirdilər. Vaxt gəldi onu rəngləməyə. Digər uşaqlar öz boyalarını çıxartdılar, başladılar rənglənməyə. Bizim Ayşən rəng qabını açanda gördü ki, mavi rəng yoxdur və bu halanı çox pis hala saldı və üzüldü. Mənim mavi rəngim yoxdur, deyə fikirləşdi. Zəng çaldı və evə getmək zamanı çatdı. Bir gün belə tamam oldu. Uşaqlar, səhəri günü bütün uşaqlar həvəslə hazırlaşırdılar. Bizim Ayşən isə narahat halda yerinə daxil olub yatmağa başladı. Və yerinə daxil olanda uşaqlar yoxsunda gördü ki, göy bütün rəngarəngdir. Axı bizim Ayşən elə bilir ki, tək səma mavi rəngdə olur. Onun üçün yuxusunda görəndə ki, rəngarəngdir və səhər məktəbə gedəndə də yağış yağdığı üçün uşaqlar göyə baxanda gördü ki, səma mavi rəngdə deyilmiş, tutqun haldaymış. Və bunu anladı ki, səma hər dəfə mavi rəngdə ola bilməzmiş, müxtəlif rənglərdə olurmuş. Uşaqlar, bizim Ayşən tələsik maşına və avtobusa minib öz məktəbinə getdi və məktəbə çatanda bütün boyalarını biraz bundan, biraz ondan, biraz da bundan, çox gözəldir, biraz da bundan qarışdırıb, bütün rəngləri qarışdırdı və başladı həmin rəsmi rəngləməyə. Uşaqlar, bizim balaca uşaqlar, Ayşənin sinif yoldaşları Ayşənə dedi, sən neynirsən? Belə rəng olmur, belə səma olmur. Deyə hər nə qədər desələr də, ancaq Ayşən isə dedi, mən bilirəm, səma tək mavi rəngdə olmur. Müxtəlif rənglərdə istədiyimiz rəsmi istədiyimiz rəngdə çəkə bilərik. Bu bizim öz əlimizdədir və hər şeydə çox gözəl görsənər. Çünki rənglər çox gözəldir. Rəngləri mən sevirəm və müxtəlif rəng, hər bir rəngdən də istifadə eləmək istəyirəm ki, səma o rəngdə olsun. Və bunu deyib, öz boyası ilə qəşəng iynədir uşaqlar. Səmanı rənglədi. Uşaqlar, rəsmin sonunda okean çox gözəl idi. Balıqlar çox gözəl rənglənmişdi. Günəş çox gözəl və səma daha da gözəl olmuşdu uşaqlar. Bəzi bənövşər, sarı, yaşıl, qırmızı, mavi, müxtəlif rənglərin qarışıqlığı ilə əldə olunan bu rəsm çox mükəmməl görsənirdi. Və o kitabxanada, o müsabiqədə o rəsm birinci yeri tutdu uşaqlar.
Bəli, ondan sonra daha uşaqlar standart eyni rənglər, məsələn, ağacı yaşıl rəngdir, yəni rəngləmir. İstədiyi rənglərdə rəngləyə bilirlər. Çünki dünyada, təbiətdə olan müxtəlif rənglər var. Müxtəlif ağaclar, rəngli ağaclar var. Odur ki, çalışaq ki, uşaqlar bundan sonra istədiyimiz hər hansı bir rəsm olsa, istədiyimiz rəngləri ora qata bilərik. Yəni bunu bildik, öyrəndik bu nağılımızdan. Ümid edirəm ki, nağılımızı bəyəndiniz və bundan sonra çalışın ki, özünüz hər nə istəyirsinizsə, o rəngdə, məsələn, rəsm rəngləmək istəyirsinizsə, qırmızı ağac çəkmək istəyirsinizsə, mütləq qırmızı ağac çəkin. Çünki təbiətdə belə ağaclar mövcuddur. Bəli, uşaqlar, həm də mövcud olmasa belə, öz istədiyimiz kimi rəsmlərimizi rəngləyə bilərik. Odur ki, sizlər də hər zaman həyatda nə istəyirsinizsə, mütləq qarşınıza məqsəd qoyun və həmin şeyə nail olun. Bugünlük də nağılımız bu qədər. Ümid edirəm ki, bəyəndiniz. İndi yerinizə girin, mışıl-mışıl yatın. Əgər sabah rəsm çəkmək istəyirsinizsə, mütləq ki, onları istədiyiniz rəngdə rəngləyin və Bahar xalaya göndərin. Bahar xala da baxsın. Sağ olun, salamat qalın. Yuxunuz bol kimi şirin olsun. Allah amanda.